görüm. Bu platka olunmuş, saç oxşayır bu. Aktrisa Ülviyə Xəlilbəyova çəkiliş meydançasından şikayətlənib. Sənətçi çəkilişlər zamanı aktyorlara qulluq edilmədiyini vurğulayıb. Dağınıq saçlarını göstərən Ülviyə, görün, bu düzləşdirilmiş saçı oxşuyur. Azərbaycana çəkiliş meydançalarının reallığı, beyin çönüb sözlərini yazıb. Azərbaycan setlərinin reallığı. Aparıcı Rövşanə Ağasəf qızı paylaşımı ilə diqqət çəkib, o ad çəkmədən bunları yazıb. Var səmimi, var səmimi görünmək, bir də var səmimiyyəti qızıl-qırmızı oynamaq. Oynamaq deyirəm sizə, musiqili komediya susar, az drama dincələr. Hərdən düşünürəm, bunlar niyə ayrı peşə seçməyiblər axı? Gül kimi teatrlarımız var, istedad qıtlığı var, bu saat dustuz aktyorlar doludur. Bu kəslər öz yerlərində olsaydılar, daha uğurlu olardılar məncə. Həm də səhnədə bilərdik, rol dadılar. Camaatı ağılsız yerinə qoymayıblar.